Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Hal-hazırda biz Naxçıvan şəhərindəyik. Xalqımızın milli mövcudluq simvolu olan bayraq meydanındayıq. Onu da qeyd edeyim ki, Naxçıvan şəhərində yerləşən bu bayraq meydanı Naxçıvan şəhərinin ən hündür yerində yerləşir. Onun yanında Fəxri Xiyaban, ətrafında Dost Mərkəzi, Asan Xirmət və aşağısında Naxçıvan şəhər avtovağzalı yerləşir. Naxçıvan Şəhər Ali Məclisinin sədri tərəfindən Bayraq Meydanının və muzeyinin yaradılması ilə bağlı 2014-cü il 22 avqust sərəncam imzalayıb və həmin sərəncam sahəsində bugünkü gün bu Bayraq Meydanı və muzeyi ərsəyə gəlmişdir. Bayraq Meydanının açılışı 17 noyabr 2014-cü ildə olmuşdur. Onu da deyim ki, Bayraq Meydanındakı bayrağın dəmirinin, dirəyinin hündürlüyü 57 metr, bayrağın eni 10 metr, uzunluğu isə 20 metrdir. Hal-hazırda biz bayraq meydanındayıq. Həmin görüntüləri bayraq meydanından sizlərə təqdim edəcəyik. İnkişaf TV, Elşən Əliyev, Naxçıvan şəhəri. Səni sevirəm, ay canım Naxçıvan. Cənnətədir məkanım Naxçıvan. Sən günü gündən gözəl ol çiçəklər. Mən də başına dolanım Naxçıvan. Varsa neyim, buranı mən axı necə sevməyim. Vaxtında tərif edib ulan dər, mənə düşməz onu tərif eləyim. Burası fərqlidir, bambaşqa diyar. Görməyənlər səsin sorağın duyar. Öz doğma yurdun ilə fəxrinəsən, İnsan öz yurdunu sevər qoruyar. Öz doğma yurdun ilə fəxrinəsən, İnsan öz yurdunu. Səni sevirəm, ay canım Naxçıvan. Cənnət ədirli məkanım Naxçıvan. Sən günü gündən gözəl ol çiçəklər. Mən də başına dolanım Naxçıvan.